Should it be?
Teri bahçı. Olsun. Katıkta da var da. Çekil. Kalan, kalan, kalan. Yine bak. Bunu aşına kaçıştır iyi. Nə tərdə aşımız? Yaxşıdır mı? Sən bilmirsən axı onun dadını hələ. Bak, düyünlə qatışdır. Yə. İçə
İçində hər şey var. Şabaltı. Qəşək, deyil mi? Çıqqılı qızım. Aylamaqdan. Hayvad. Hayvad sevən gəlir. Nətəli idi. Yaxşı, büyük. Nətəli idi. Yaxşı, büyük.